Qırğız Respublikasının Çolpan Ata şəhərində Türk Dövlətləri Təşkilatının Daxili İşlər Nazirliyinin birinci toplantısı keçirilib. APA xəbər verir ki, bu barədə Türkiyə Xaricişlər Naziri Ali Yerlikaya X platformasındakı paylaşımında bildirib. Məlumatda bildirilir ki, toplantıda Azərbaycan Respublikasının Daxili İşlər Naziri Vilayət Eyvazov, Qazaxıstan Respublikasının Daxili İşlər Naziri Ercan Sadenov, Qırğız Respublikasının Daxili İşlər Naziri Ulan Niyazbekov və Özbəkistan Respublikasının Daxili İşlər Naziri Pulat Boboşunov və Türk Dövlətləri Təşkilatının Baş Katibi Kubanişbek Omurəliyev iştirak edib.